Hər bir salamlayıram, əziz abituriyentlər. Hoş gördük hər birinizi. Bu günləri inşallah biz kimyadan Şəmsdan müəllimdən, yəni Şəmsdan müəllimin təqdimatında mövzu izahlarına başlayacağıq. İnşallah bundan sonra Elyar Akademiyada Şəmsdan müəllimin kimyadan dəstləri olacaq. Həm ödənişli, həm ödənişsiz şəkildə sizlər kimya dərslərindən inşallah yararlanacaqsınız. Deməli, bu videonun elə kommentində də kimyadan hansı cür mövzu izahları olsun, dərs izahları olsun, test izahları olsun, nə cür istəyirsinizsə qeyd edərsiniz. Biz də yəni buna uyğun olaraq sizlərə dərslər təqdim edərik. Yavaş-yavaş Telegram qrupları da açacağım. Gələcəyə doğru, yəni sentyabrdan başlayaraq, inşallah ödənişli şəkildə canlı yayımlarda olacaq, sınaq izahları, test izahları, yəni hər biri olacaq sizlər üçün. Və ödənişli şəkildə də inşallah ki, sentyabr ayından, yəni avqustun axırı sentyabrın əvvəllərinə kimyadan hazırlıqlarımız başlayacaq. Yəni qoşulmaq istəyənlər həm əyani şəkildə, həm onlayn şəkildə qoşula bilərlər. Nömrə ekranda görsənəcək, yəni yazıb ətraflı məlumat əldə edib qoşula bilərsiniz. Bugünkü mövzumuz kimyadan elə ilk mövzulardan. Siz də istəyirsiniz, bir salamlayın, sonra yavaş-yavaş başlayın. Mən də abituriyentlərimizi salamlayıram. İnşallah bu ildən Nizat müəllimlə bərabər fəaliyyətimiz davam edəcək. Həm kimyadan müəllim də qeyd etdiyi kimi mövzu izahlarımız, test izahlarımız, sınaqlar olacaq. Sizin çətinlik çəkdiyiniz, məsələn, hər hansı sizə bir bölmədə çətinlik çəkdiyiniz başlıqlar olsun ki, məsələn, moldan hər hansısa bir hissəni anlamırsınız, onu qeyd edərsiniz rəy bölməsinə, onu izah edirəm sizin üçün və yaxud da ki, sınaqlarda İki bunlara da toxunaram, daha yaxşı anlaşılır şəkildə gələr. Yəni bilirsiniz, mövzu izahı ilə bərabər çalışacağım ki, mövzunu möhkəmləndirmək test üzərindən olsun. Çünki bəzən biz nəzəriyyəni öyrənirik, amma onu tətbiq etməyə düzgün bacarmırıq. Bax, əsas bu vərdişləri inşallah biz sınaq dərslərimizdə çalışacağız, sizə çatdıraq. Hamıya uğurlar arzu edirəm, inşallah ki, uğurlu olaraq. Deməli, ilk anlayışlardan başlayırıq. Deməli, ilk öncə olaraq kimya bir elm kimi nəyi öyrənir, nəyə xidmət edir, məqsədi, vəzifəsi nədən ibarətdir, ilk öncə o barədə danışaq. Deməli, kimya maddələr, onların xassələri, çevrilmələri və bu çevrilmələr zamanı müşahidə olunan hadisələr haqqında elmdir. Lap qısaca təqdim eləsə, kimya maddələr haqqında bir elmdir. Təbii ki, kimyanı biz orta məktəb səviyyəsində 3 hissəyə bölüb öyrənəcəyik. Ümumi kimya, qeyri-üzvi kimya və üzvi kimya. Ümumi kimya, kimyanın fundamental qanun və qanunluqlarını öyrədir. Məsələn, maddə miqdarından Avogadro qanunu, tərkibin sabitliyi qanunu, yəni bir çox maddə kütləsinin saxlanması qanunu və adını sadalamadığım bir neçə əsas fundamental qanunları və qanunluqları öyrədəcək. Qeyri-üzvi kimya isə ayrı-ayrı elementlərin alınması, xassələri və tətbiqini öyrədəcək. Üzvi kimya isə üzvi maddələrin alınması, xassələri və tətbiqindən söhbət açacaq. Yəni, təbii ki, üzvi kimya karbon kimyasıdır. İnşallah, dərslərimizdə də buna toxunacaq. İlk öncə olaraq, tərifdə fikir verdinizsə, mən başlayanda kimya maddələr haqqındadır, elm dedim. Nədir maddə, nədir cisim? Bu barədə danışaq ilk öncə. Deməli, bizim ilk tanımalı olduğumuz şey cisim və maddədir. Maddə nədir, cisim nədir? Cisim bütün canlı və cansız varlıqların ümumi adıdır, yəni əşyadır cisim. Yəni cisim nədən təşkil olunubsa, cisimin o el arasında deyir, bunun materialı deyir, nədir deyir. Bax, o nə olacaq? Maddə olacaq. Lab, qısa tərif şəkildə desək, fiziki cisim nədən ibarətdirsə, bax, o maddə olacaq. Məsələn, stəkan cisimdir. Stəkan nədən təşkil olunub? Məsələn, çox şüşədən. Bax, onun təşkil olunduğu şey, bax, bu bizdə olacaq cisim. Bu stəkanın materialı nədir? Şüşə. Bax, biz bu şüşəyə nə deyəcəyik? Maddə. Maddə deyəcəyik. Və yaxud da ki, belə deyək də, qaşıq məsəl üçün. İndi, məsələn, qaşıqlar təbii ki, eyni bir cisim müxtəlif maddələrdən hazırlamaq olar. O, ayrı bir məsələdir. Məsələn, olsun plastik qaşıq. Nədən? Maddəsi nədir? Plastikdir. Metaldan təşkil oluna bilər, şüşədən hazırlana bilər, məsəl üçün qaşıq. Məsələn, bir cisimi müxtəlif maddələrdən də hazırlamaq olar. Eyni bir maddəni, müxtəlif, deməli, eyni bir maddədə müxtəlif cisimlərdə hazırlamaq olar. Məsələn, bayaqları sadaladım, qaşıq, məsələn, bir cisimdir, amma müxtəlif, deməli, maddələrdən təşkil oluna bilər. Məsələn, qaşıq bayaq ilə metaldan da ola bilər, plastikdən da ola bilər, deməli,
metaldan da ola bilər, plastikdən, şüşədən də məsələn ola bilər qaşıq və yaxud da ki eyni bir şüşədən müxtəlif cisimlə də hazırlama olar. Məsələn, biz şüşədən nə hazırla bilər? Şüşə borular, şüşə qablar, yəni və s. və ilaxır, yəni bir gördüyünüz bir maddədən müxtəlif cisimlər hazırlamaq olur. Ümumiyyətlə bəzən bilirsiniz, bu maddə və cism anlayışları bəzən qarışdırılır. Bilirsiniz, maddə cismin belə deyək də forma aldığı, şəkil aldığı bir şeydir. Məsələn, mən durub deyirəm, məsələn, mis deyirəm. Ağlınıza elə də bəlli bir şey gəlmir. Amma mən mis kürəcik deyəndə artıq ağlınıza bəlli bir formalı, bəlli bir ölçüyə, formaya sahib olan bir şey ağlınızda formalaşır. Bax budur, görürsünüz, maddə deməli müəyyən bir forma, şəkil alarsa artıq bu cismə çevrilir deməkdir. İndi keçək yavaş-yavaş maddənin xassəsi, deməli maddələrin xassəsindən danışaq indi. Maddələrin xassəsi. Ümumiyyətlə, bilirsiniz, maddələrin ilk önce tərifi deyək, ondan sonra nə anlam daşıdığını da ətrafında danışaq. Deməli, bilirsiniz, maddənin xassəsi maddələri bir-birindən fərqləndirən, onların oxşar və fərqli xüsusiyyətlərini müəyyən edən əlamətlərdir. Baxın, yəni, adicə öz aramızda belə bir müzakirə aparsaq, yəni bütün insanlar bəlli bir hərənin özünə məxsus bir xası var, bir xüsusiyyəti var, yəni hərənin özünə məxsusluğu var, yəni. Yəni bizi ortaq da birləşdirən bir şeylər var, bizi bir-birimizdən fərqləndirən bir şeylər də var. Bax maddələr də belədir. Yəni onlara bəlli bir ortaq xüsusiyyətləri də ola bilər, fərqli xüsusiyyətləri də var təbii ki. Məsələn, gəlin götürək belə deyək də şəkərlə ən çox tanıdığımız bir şeydən danışsam, şəkərlə götürək duzu. Görürsünüz ki, bunların belə deyək də həm oxşar xüsusiyyətləri var, həm fərqli xüsusiyyətləri var. Oxşar xüsusiyyətlər hər ikisi bərk haldadır. Hər ikisi suda həll olur. Bəs fərqi nədir? Biri şirindir, biri şordur və yaxud da ərimə qaynama temperaturu bir-birindən fərqlidir. Yəni görürsünüz, həm oxşar xüsusiyyətləri var, həm də fərqli xüsusiyyətləri var. Maddənin iki cür xassəsini öyrənəcəyik. Birincisi fiziki xassəsi, ikincisi kimyəvi xassəsi. Fiziki xassə nədir? Deməli, birincisi nə öyrənəcəyik? Fiziki xassə. Nədir fiziki xassə? Fiziki xassə maddənin aqreqatalı, rəngi, iyi, dadı, sıxlığı, suda həll olub olmaması, elektrik cərəyanını keçirib keçirməməsi və s. kimi xüsusiyyətlərdir. Amma kimyəvi xassəsi maddənin başqa bir maddəyə çevrilməsi və yaxud da maddənin başqa bir maddə ilə təmasda olmasıdır. Məsələn, maddənin başqa bir maddəyə çevrilməsi deyən zaman, məsələn, kibriti yandırırsan, görürsən artıq başqa bir maddəyə çevrildi. Və yaxud da ki, maddənin indi adını çəkmədiyim xassələr də var. Təbii ki, indi ilk dərslər olduğuna görə fikirlərinizi qarışdırmaq istəmirəm. Yəni maddənin kimyəvi xassəsi çox geniş bir anlayışdır. Ümumi olaraq, yəni məlumatınız olsun, məlumat da olasınız istəyirəm. İndi isə gəlin başlayaq. Yəni bilirsiniz, bu başlıqlar çox qısa-qısadır. İndi ilk anlayışlar olduğuna görə hamısından qısa-qısa məlumatlar verəcəyik. İndi isə bizdə gəlir növbəti saf maddə və qarışıqlar. Deməli, saf maddə və qarışıqlar nədir? İlk öncə olaraq saf maddə haqqında məlumat verək. Saf maddə nədir? Saf maddə sabit fiziki xassələrə malik olan maddədir. Yəni, müəllim, nədir sabit fiziki xassə? Yəni, saf maddənin bəlli bir özünə xas olan bir ərimə temperaturu var, bir qaynama temperaturu var, bəlli bir sıxlığa sahibdir. Amma qarışıqlar isə iki və daha artıq saf maddədən ibarət olan bir sistemdir. Artıq qarışıqların fiziki xassəsi onu təşkil edən maddələrdən asılı olacaq. Məsələn, biz ayrı-ayrılıqda belə deyək də saf su düşünsək, bir də dəniz suyu düşünsək, bunların təbii ki, saf suyun bəlli bir qaynama temperaturu 100 dərəcədirsə, 0 dərəcə, amma dəniz suyunun artıq qaynama temperaturu və ya donma temperaturu bunlar tamamilə bir-birinə fərqlənir. Çünki onu təşkil edən o minerallardan asılıdır onun xassəsi. Ümumi şəkildə desək, test tapşırıqlarında bizə göstərir ki, saf maddəni göstərin. Ümumiyyətlə, saf maddə formulu olandır, yəni bəlli bir kimyəvi işarəsi olandır. Məsələn, sizə deyirlər su, ağlınıza nə gəlir? H2O. Yəni, çünki onun formulu və yaxud da onun formul olub da indi sən onu bilməyə bilərsən hal-hazırda. Məsələn, kimyəvi yeni başlayanlar üçün durub glikoza desəm saf maddədir. Çünki siz glikozanın formulunu bilmirsiniz və yaxud da şəkər saf maddədir desəm, yenə də onun formulunu bilməyəcəksiniz. Amma hal-hazırda tanıdığınız bir şeydir. Məsələn, oksigen. Yəni, saf maddədir, işarəsi O2-dir. Nə bilim, gümüş, argentium işarəsi AC-dir. Yəni, saf maddəni göstərin deyəndə,
test tapşırıqlarında formulu olan, bəlli bir formulla ifadə olunan bir şeyi axtaracaqsınız. Qarışıqlar isə, baxın, ayrı-ayrılıqda duz da saf maddədir, su da saf maddədirsə, artıq bunların ikisini bir yerdə qarışdırsanız, artıq buna qarışıq adını vermiş olacaq. Baxın, qarışıqlar əsasən iki yerə bölünür. Qarışıqlarımız, hansı qarışıqlardan danışacaq biz? Qarışıqlarımız əsasən birincisi, eyni cinsli, eyni cins də deyirlər, bir cins də deyirlər, homogen qarışıqlar. İkincisi, müxtəlif cinsli, ikincisi deməli, müxtəlif cinsli, deməli, karandaşımız, aha, müxtəlif cinsli, buna da deyəcəyik, heterogen. Hetero müxtəlif sözündən, homo da eyni sözündən, yəni o həmin o sözlərin başlığında da bunu anlamaq olar. İlk öncə gəlin başlayaq, eyni cinsli və yaxud da homogen qarışıq nədir? Homogen qarışıq, qarışığı təşkil edən hissəciklər nə adi gözlə, nə də hər hansısa bir optik cihazla görünmürsə, biz buna eyni cinsli qarışıq deyəcəyik. Məsələn, adicə hava. Hava görürsünüz, eyni cinsli qarışıq. Çünki kimsə mənə havada oksigeni və yaxud da azotu belə deyək də, göstərə bilməz, yəni lap loru da çıxsa. Və yaxud da ki, duzun suda məhlulu, şəkərin suda məhlulunda və yaxud da spirtin suda məhlulunda belə deyək də, o qarışıq sanki bir vəhdətdir. O qarşı təşkil edən hissəcikləri siz ayırd edə bilmirsiniz. Onu bir maddə kimi görürsünüz. Məsələn, bir damla spirtdən suyun qarışığını götürək, biz orada bunun hansı tərəfinin spirt, hansı tərəfinin su olduğunu ayırd edə bilməyəcəyik. Çünki o tam elə bir formada bir-birinə qarışıblar ki, yəni onun hissəcikləri, biz artıq onu ayırd edə bilmirik. Ona görə bu homogen qarışıqdır. Amma heterogen qarışıqlar isə qarışığı təşkil edən hissəciklər həm adi gözlə, həm hətta bir optik cihazla görünə bilər. Məsələn, heterogen qarışıqlara nümunə seçək, yəni hamımızın gördüyü cilin, qumun suda məhlulu və yaxud da yağın məhlulu üzrəsindən, cilin qumdan qarışığı, ondan sonra nə bilim, qumun su ilə qarışığı, ondan sonra benzinin su ilə qarışığı, yağın su ilə qarışığı, bu tip şeylərə biz deməli, müxtəlif cinsli qarışıqlar deyəcəyik. Deməli, bilirsiniz, ümumiyyətlə, kimyanın əsas belə deyək də, işlərindən birisi təbiətdə, ümumiyyətlə, mən irəlidə bir qarşıların ayrılmasından danışdım. Sual, mənim qarşıları niyə bir-birini ayırsınız? Ümumiyyətlə, uşaqlar, bilirsiniz, təbiətdə maddələr saf halda tapılmır. Yəni, saf halda bir maddə yoxdur, deyərdim. Yəni, çox azdır. Yəni, saf halda tapılma anlayışı biraz tam deyil. Yəni, maddələr qarışıqlar şəklində təbiətdə belə deyək də, yayılıblar. Olsun adicə duzu təbiətdə necə gedirlər, yəni duz bilirsiniz də, hər hansısa bir duz olan ərazidən yığırlar, qumla, torpaqla, nəmlə, nəsə qarşı şəkildədir, onu gətirirlər, bir-birini ayırırlar, neynirlər və axırda onu safala gətirirlər. Kimyanda əsas işlərindən biri bu qarışıqları bir-birindən ayırmaqdır. Yəni, eyni cinsli qarışıqlar olsun, istəyir müxtəlifli qarışıqlar olsun və bunların təbii ki, ayrılmasının praktikada və yaxud da ki, tətbiqdə çox böyük bir əhəmiyyəti var. Gəlin ilk öncə eyni cinsli qarışıqların ayrılma üsullarına baxaq. Eyni cinsli qarışıqların 4 əsas ayrılma üsulundan danışacaq biz. Bunlar hansılardır? Deməli, eyni cinsli qarışıqların ayrılma üsulları, eyni cinsli qarışıqların deməli, ayrılma üsulları. Ayrılma üsulları. Bunlar hansılardır? Gəlin bunlardan danışaq. Deməli, A. Buxarlandırma. Buxarlandırma. Hamısı haqqında ətraflı danışacaq, başa düşəsiniz. B. Kristallaşdırma. Kristallaşdırma. Hər hansı hərfi səhvlərə yol verə bilərəm. C. Distillə. Distillə. Və D. Xromatografiya. Xromatografiya. Bilirsiniz, gəlin bunlardan ayrı-ayrılıqda danışaq. Görək, nədir buxarlandırma, nədir kristallaşdırma, distillə nədir və xromatografiya. Bu üçün mahiyyəti nədir ümumiyyətlə? İlk öncə gəlin buxarlandırmadan danışaq. Buxarlandırma üsulu suda həll olan bərk maddələrin biri-birindən ayrılmasıdır. Məsələn, suda həll olan duzlar, suda həll olan digər bərk maddələr sudan əsasən buxarlandırma üsulu ilə ayrılır. Məsələn, evdə istifadə etdiyimiz duzla suyun qarışığı.
biz bunu necə ayıracağıq? Yəni, çox sadə bir nümunədir. Aparıb qoyursan, hamımızın evində qaz var, yandırdın. Başlayacaq, su buxarlanacaq, yerində nə qalacaq? Duz. Yəni, çox sadə bir şeydir. Kristallaşdırma üsulu bəs nədir? Kristallaşdırma üsulu, indi mən sizə bir neçə məlumat verim, bəzən kitabdan oxuyub da bunu anlamaya bilərsiniz. Amma kristallaşdırma üsulunun mahiyyəti nədir? Baxın, inşallah biz irəli dərslərdə məhlullardan danışacağıq. Orada biz doymuş məhlul terminini, yəni doymuş məhlul deyə bir anlayış var orada. Nədir doymuş məhlul? Doymuş məhlul həll olan maddə, daha həll ola bilməyəcəyi məhluldur. Məsələn, sadə bir nümunə deyim, hamımızın istifadə etdiyimiz, məsəl üçün, düşünək 170-180 qramlı milli bir stəkandır. Bu stəkan, yəni, atıram da 4 qaşıq, yəni hər hansı şəkər həll edə bilirsə, çay qaşığı deyək, bunu 4 qaşığa qədər həll edə bilər. Artıq 5-ci, 6-cını həll edə bilməyəcək. Çünki artıq doyub. Baxın, doymuş bir məhlul istər soyutduqda, istərsə də qızdırdıqda oradan həll olan maddənin çökməsini müşahidə edəcəksiniz. Niyə? Çünki soyutduqda orada elə bilirsiniz də bərk maddələrin həll olması temperaturla əsasən düz asılıdır. Yəni məsələn duzun elə özü də, şəkərin elə özü. Məsələn, adicə o şərbət zat düzəldirsiniz, çayı suyu deyək də qaynar, daha çox qaynar eləməyə çalışırsınız. Çünki daha çox həll edə bilərsiniz deyə. İndi aydın məsələdir ki, lap elə bunu özünüz o şirin çay, şərbət düzəldən zaman elə görürsünüz ki, çay isti gəlir, amma onu şəkər əlavə edəndən sonra görürsən ki, biraz temperatur azaldı. Hə, niyə azaldı temperatur? Çünki bərk maddə idi. Həmin temperatur onun kristalının dağılmasına sərf olundu. Yəni, o kristal dağıldı və o maddə, belə deyək də, şəkər suda həll oldu. Deməli, bərk maddələrin bir çoxunun, ələ xüsusda adını çəkdiyim duzun, suyu, duzun, şəkərin suda həll olması temperaturla düz asılıdır. Deməli, temperatur artdıqca onların həll olması artır. Aydın məsələdir ki, artıq bu məhlul doyubsa, yəni həll olan maddə həll olan qədər artıq həll olubsa, biz bu məhlulu soyutmağa başlasaq, artıq o temperatur olmayacaq, yəni həm, çünki o yüksək temperatur həll eləmişsən onu və maddə başlayacaq oradan çökməyə. Və yaxud da ki, mən onu məhlulu qızdırsam, oradan həll edici buxarlanmağa başladığı andan artıq həll olan maddənin o istədiyi həll edici qalmadığından artıq başlayacaq, belə deyək də, həmin o qabın dibinə çökmək. Yəni, kristallaşdırma üsulu əsasən yanıcı maddələr, istiliyin təsirindən parçalanan maddələri, belə deyək də, ayırmaq üçün istifadə olunur. Məsələn, şəkərin suda məhlulu, yəni şəkər bilirsiniz üzvü maddədir və yanıcıdır. Yəni sən durub şəkərin suda məhlulunu buxarlandırmaq ilə ayırmağa çalışsan, təbii ki, müəyyən bir müddətdən sonra su getsə, qabın dibində şəkər qalsa, yanıb gedəcək. Yəni ayırmaq istədiyində heç bir şey əldə etməyəcəksən. Yəni sadə bir nümunədir. Keçək növbəti distillə üsuluna. Distillə üsulu nədir? Baxın, distillə üsulu biri-birində həll olan mayələri ayırmaq üçün istifadə edilir. Distillə üsulu nə idi? Mayenin, mayədə. İndi təbii ki, bunun ətrafına geniş şəkildə danışacaq. Bu da yenə də qeyd edirəm. Bu da elə kristallaşdırma üsulu da elə bərk maddənin, belə deyək də, mayədə qarşı. Məsələn, şəkərlə su. İndi bunu qeyd etmədim, şifahi olaraq dedim. Baxın, bəs distillə üsulu nədir? Məsələn, spirtlə su. Yəni, çox vaxtı istifadə etdiyimiz bir şeydir. Yəni, evdə istifadə edirik. 95 dezinfeksiya məqsədi ilə nəsə bir çox istifadə etdiyimiz bir spiritin suda məhlulu. Baxın, distillə ilə ayırma üsulu nədir? Distillə ilə ayırma üsulu qaynama temperaturunun müxtəlifliyinə əsaslanır. Müəllim, nədir qaynama temperaturunun müxtəlifliyi? Məsələn, baxın, spirt, etil spirt, yəni bizim istifadə etdiyimiz o ki, əlimizə səpdiyimiz, nə bilim, və yaxud başqa cürmə istifadə etdiyimiz o həmin o 95%-li spirt məhlulu etil spirtinin suda məhluludur. Etil spirtinin qaynama temperaturu 78 dərəcədir. Səhv etməmsə belə bir temperaturdur. Yəni 100 dərəcə deyil. Yəni belə deyək, lap belə 78 deyil, 77-dir, nəmi 76-dır. Yəni 100 dərəcə deyil. Etil spirti ilə suyun qarışığını biz qızdırmağa başlasaq, artıq 78 dərəcəyə çatandan sonra etil spirti başlayacaq məhlulu tərk etməyə. Və məhlulu tərk edəcək, belə deyək də, artıq etil spirtini sudan ayırmış olacaqsa. Gördünüz, üsul qaynama temperaturunun müxtəlifliyinə əsaslanır. Və yaxud da su ilə qarışan digər bir mayenin qaynama temperaturu
Əgər sudan çoxdursa, aydın məsələdir ki, 100 dərəcəyə qədər, 100-dən sonra su buxarlanmağa başlayacaq, oradan ayrılmağa başlayacaq və yerdə digər maddə qalmış olacaq. Əslində qana distillə prosesinin belə deyək, qısaca qurğu çəkməyə çalışsaq, məsələn düşünək ki, bizdə distillə prosesini aparmaq üçün bizə belə bir qurğu veriblər. Burada spirtlə belə deyək də suyun qarışığı var. Burada da belə bir termometr olur bu hissədə, yəni temperatur ölçmək üçün. İndi tam çəkə bilmədim bunu səliqəli şəkildə. Buradan da belə bir şey olur. Gəlir bu hissədə belə bir sadə bir qurğudur əslində qalanda. Belə indi gəldi və buradan da belə deyək də hər hansısa bir qabdır. Və bu qaba belə deyək də əlavə. İndi burada məsələn spirtlə sudur. Sən bunu qızdırırsan, yəni alov verirsən burada, temperatur verirsən bunu, qızdırırsan da alov verirsən buradan buna, yəni burada başlayır spirtin neyinə də 78 dərəcəyə çatdı, başlayır belə ayrılmağa. Ayrıldı, gəldi. Bu hissə soyuq hissədir. Soyuq hissədə birisi də buxarlar başlayır mayeləşməyə. Mayeləşir və tökülür digər bir qaba. Hə, deyəsiz ki, müəllim, bunu ağız açıq qabda eləsək, onda yəqin ki, sizə spirt lazım deyil. Yəni, hər biri sulunun belə deyək də səmərəsi var. Yəni, durub bunu ağız açıq qabda qızdırsanız, əgər sizə su lazımdırsa, başqa bir məsələ. Amma ki, əgər sizə spirt lazımdırsa, o zaman mütləq ki, distillə prosesindən istifadə etməlisiniz. Daha doğrusu, bu qurğudan istifadə etməlisiniz ki, onu bir-birinə ayırın. Dediyim ki, qurğunu tam belə səliqəli şəkildə çəkə bilməsindən mahiyyəti budur. Yəni, buradan buxarlanan spirt gəlir buradan səliqəli şəkildə bu soyuq hissədə mayeləşir və tökülür digər bir qaba. Keçək növbəti üsulumuz. Hə, bu arada qeyd edim ki, distillə, yəni acil neftin distilləsi var. İnşallah üzvü kimələr astınıza çıxacaq. Neftin distilləsidir. Ondan sonra havanın distilləsidir. Məsələn, orada da qazları bir-birinə ayırmaq üçün istifadə edilir. Orada da ki, məsələn, mayını mayədən əgər ayırırsansa, bunu belə deyək də qızdıraraq ayırırsan. Qazı qazdan ayırmaq üçün, məsələn, havanın distilləsi. Havanı eynilər yüksək təzyiq altında -200 dərəcəyə qədər soyudurlar. Hava mayı hala keçir. Ondan sonra tədricən onu qızdırırlar. Tədricən yavaş-yavaş azot və oksigeni havanın distilləsindən almış olurlar. Yəni, gördüyünüz kimi çox sadə bir prosesdir. Keçək növbəti xromatoqrafiya. Üsul adsorpsiya hadisəsinə əsaslanır. Nədir adsorpsiya hadisəsi? Adsorpsiya maye və qaz hissəciklərinin bərk səthlə o təması zamanı həmin bərk səth tərəfindən udulması hadisəsidir. Məsələn, belə deyək də, xromatoqrafiya bu adsorpsiyanı əslində anlamaq üçün bunu bəlkə də indi görmüsünüz çox güman ki, əleh qazlar məsəl üçün. Əleh qazların o sırf o nəfəs alan hissə, nəfəs alan, yəni o havanın daxil olduğu hissəsində belə deyək də, xüsusi bir ayırd edici bir şey var. Yəni, ən çox da bu istifadə olunur, kömürdən istifadə olunur ən çox, yəni aktivləşdirilmiş kömürdən istifadə olunur. O, həmin o məsaməli hissədə, məsələn, düşünək ki, havada zərərli hissəciklər var. Biz nəfəs almağa çalışırıq. Təbii ki, oradan zərərli hissəciklər, belə deyək də, qalmalıdır çöldə və biz təmiz oksigeni qəbul etməliyik. Məsələn, baxın, əleh qazın iş prinsipi də, məsələn, iş prinsipi deməkdir, əleh qazın sırf o hissəsinin xromatoqrafiya hadisəsi baş verir. Və yaxud da bu xromatoqrafiya üçün ən ideal bir şey kömürdür. Çünki kömürə fikir vermişsinizsə, yəni çox güman kömür görmüşsünüz, yəni üzəri məsamələdir belə. O, həmin o məsamələrin hesabına o nə edir? Maye və qaz hissəcikləri onun səthi tərəfindən tutulur. Və yaxud da çox güman ki, məsələn, bəlkə də çoxunuz bilirsiniz, bu aptiklərdə satılır karbolin həbdir, qara kömür ilə el arasında ona. Məsələn, onun o da elə xromatoqrafiya hadisəsidir, yəni daha çox adsorpsiya hadisəsidir. Yəni, o həmin o həbi atırlar mədəyə qəbul olunur və oradakı zərərli hissəcikləri, belə deyək də, özünə çəkərək bu prosesi yerinə yetirmiş olur. Yəni, xromatoqrafiya hadisəsi bax budur. Yəni, sadə bir şeydir, sadəcə bunu düzgün şəkildə anlamaq lazımdır və maye və qaz hissəciklərini bir-birindən ayırır. Əsasən bu kömür özü adsorbentdir, yəni o udan şey adsorbentdir, udulan adsorbatdır. Proses də adsorpsiyadır. Ümumi şəkildə bu belə demək olar. Amma ki, ola bilər ki, o udulanı oradan kənarlaşdırma, o da desorpsiyadır. Yəni, ümumi anlayışlardır. Yəni, deyim birdən qarşınıza çıxsa, özünüzü belə deyək də itirməyin ki, bunlar nə anlayışdır deyə. Yəni, səth hadisələrdir. Bunlar orta məktəbdə ümumiyyətlə buna çox toxunulmurlar. Ümumi şəkildə xromatoqrafiyanın adsorpsiyaya əsaslandığını qeyd edirlər. Gəlin, keçək növbəti. Artıq bu, deməli, enindislərin ayrılmasından danışdıq. İndi gəlin, keçək müxtəlif cisli qarışıqların ayrılma üsullarına. Deməli, müxtəlif cisli qarışıqların ayrılma üsulları hansılardır? Bunlar əsasən, deməli, müxtəlif cisli qarışıqlar əsasən hansı üsullarla
ayrılır. Deməli A. Süzmə. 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 B. Durultma. Durultma. Və C. Maqnitlə təsir etmə. Maqnitlə təsir etmə. Gəlin bunlardan bir-bir danışaq. İlk öncə olaraq, əziz şagirdlər, biz mütəxəssisli qarışıqlarda ən çox qarşınıza suspenziya və emulsiya kimi bir şeylər çıxacaq. Mən onu qeyd etmək istəyirəm sizin üçün. Bu, deməli, homogen mütəxəssisli qarışıqları əsasən iki yerə bölürlər. Suspenziya, bir də ki, deməli, bunlar əlavə yazılardır. Hə. Suspenziya, bir də emulsiya. Nədir suspenziya, nədir emulsiya? Sizə onu yadda saxlamanın yolunu deyəcəm. Birdən qarışdırsanız, bitər yadda saxlayarsınız onu. Suspenziya bərk maddənin mayedə qarışığıdır. Bərkin maye ilə qarışığıdır. Məsələn, suda həll olmayanda, məsələn, qumla su, suda həll olmayan duzlar, belə deyək də, yəni su ilə qum, su, cil, su. Emulsiya isə bir-birində həll olmayan mayelərdir. Bir-birində həll olmayan mayelərdir. Məsələn, yağla su, ən çox rastımıza çıxan şeylər yazıram ki, bura qoy başa düşəsiniz. Ondan sonra benzinlə suyun qarışığı. Bunlar nədir? Emulsiyadır. İndi bunları birdən işdir. Qarışdırsanız necə yadda saxlaya bilərsiniz? Suspenziya süzməklə yadda saxlayarsınız. Daha rahat olsun deyə. Çünki başlığındakı şeylə daha, o sizdəki aydın məsələdir, digər olacaq. Yəni birini yadda saxlasan, o birisi aydın məsələdir ki, özü yadda qalmış olacaq. Hə, indi süzmə nədir? Qumla su qarışıb, el arasında filtrləmə deyirlər, ondan sonra, yəni süzmə üsulunun mahiyyəti çox asandır. Yəni bunun marini deyə, el arasında deyilən marini olur, belə parça da ondan süzüb, filtrdən keçirə bilərsən, yəni süzüb ayıra bilərsən. Məsələn, qumla su qarışıb, tökürsən filtrin üstündə, su gedir, qum qalırdı, böyük zərəcikli şeylərdir deyə, nədə onlarda, ölçüləri böyük olduğuna görə, onlar qalacaq həmin o setkada, belə deyək də, amma digəri isə keçib gedəcək. Durutma, baxın, suspenziya süzmə, yadda saxlamaq üçün deyirəm, baxın, sı, rahat yadda qalar. Durutma üsulu isə sıxlıq fərqinə əsaslanır. Baxın, durutma üsulunda ən çox istifadə olunan o qurğu ayrıcı qıfdır. Ayrıcı qıfdan istifadə olunur. Bilirsiniz, mən bunu sizə qıraqda şəkilini də çəkib göstərməyə çalışacağım. Bu nə olan şeydir? Baxın, durmadan da mən bu şeyə dəyirəm. Deməli. Hə. Deməli, bu ayrıcı qıf nə olan şeydir? Baxın. Ayrıcı qıf belə bir sadə bir qurğudur. Bu hissəsində belə bir krant var. Bura fərz edək ki, biz doldurmuşuq benzinlə su. Bu hissədə aşağıda su qalacaq, yuxarıda isə benzin qalacaq, yağ qalacaq, nədirsə də. Yəni, bu yuxarıda dayanan maddənin sıxlığı azdır deyə dayanıb yuxarıda. Yəni, burada ro benzinin sıxlığı kiçikdir, ro suyun sıxlığında. Sıxlığı az olan maddə yuxarıda qalır gördüyünüz kimi və beləcə burada nə edirik? Deməli, krantı da sadə bir şeydir. Bu, krantı buradan açdın, su getdi, tökülür. Bu çatdın benzin satanda krantı bağlayırsan. Yəni, sadə bir prosesdir. Bu da ki, durultma ilə ayrılma üsulu sıxlıq fərqinə əsaslanmış oldu. Keçək növbəti, yəni gördüyünüz kimi ayrıcı qıfla bir-birinə həll olmayan mayələri, yəni emulsiyaları ayırmaq üçün istifadə edilir. Maqnitlə təsir etmə isə, bilirsiniz, dəmir və dəmir ailəsi elementləri, məsələn, dəmirdir, kobaltdır, nikeldir, yəni maqnit tərəfindən cəzb olunan, bilirsiniz, maddələrdir. Bunların hər hansısa bir şeylə qarışığını maqnitlə, belə deyək də, ayırmaq mümkündür. Məsələn, belə deyək də, maqnitlə hər hansısa, daha doğrusu dəmir qırıntıları, dəmir tozu ilə hər hansısa bir alüminium tozu qarışıbsa bir-birinə, biz maqniti yaxınlaşdırır ora, yəni dəmirin maqnit xassəsi var, çəkir özünə və digər alüminium qırıntıları isə orada qalmış olacaq. Yəni belə. İndi bununla bağlı məsələn, bir neçə, məsələn, ola bilər ki, sizə test nümunələrində elə bir qarışıqlar təqdim oluna bilər ki, o qarışıq ayırmaq üçün həm eyni cinslərin ayırma üsullarından istifadə edə bilərsiniz, həm də müxtəlif cinslərin ayırma üsullarından istifadə edə bilərsiniz. İndi o baxır test tərtibçisinin düşündüyü test nümunəsində. Məsələn, bir dənə sadə bir nümunə burada yazaq, sadə bir nümunə yazaq. Məsələn, nümunəmiz bu olsun. Düşünürək ki, qumla su, daha doğrusu qumla duz bir-birinə qarışıb.
Belə bir qarışıq verib sizə qumla duz. Qarışıqlar bir-birinə. Deyir bunu ayırıcına. Necə ayırarıq? Qumla duzu. Birinci, qumla duzu tökərik suya. Su əlavə edərik. Birincisi, suya tökərik, su əlavə edərik. Suda həll etməklə. Suda həll etməklə. Bilirsiniz ki, biz bunu suya tökdük. Qum həll olmur axı suda. Duz həll olacaq. İndi ola bilər test nömrələrində sizə duz yazmasın, natrium xlor yazsın, kalium xlor yazsın və ya da suda həll olan digər duzlar yazsın. Yəni bizim yediyimiz xörək duzunun formulu və bu natrium xloriddir. Suda həll edərik. Bilirik ki, suya tökən zaman qum həll olmayacaq, amma duz həll olacaq. İkinci nə edirik? Süzürük. Baxın, süzürük. Bir dənə qarışığı ayırmaq üçün həm eyni cinslərin ayrılma üsullarına istifadə olunacaq, həm müxtəlifçilərin. Süzəndə nə fərq olacaq? Elə bir ki, duzlu sudur, bir də qum var. Heç sən də lori variantda desək. Yəni, onu süzən zaman duzlu su keçəcək filtrdən, orada belə deyək, süzgəc çağızından, yuxarıda isə qum qalmış olacaq. Üçüncüsü isə nə edirik? Buxarlandırırıq. Buxarlandırırıq. Buxarlandırma nədir? Bəs buxarlandırma isə artıq duzlu sudur. Buxarlandırırıq, su gedir və duz qalır. Yəni bu qarışığı çox da eləmək olar. Məsələn, dəmir tozu olsun, məsələn, qum olsun, duz olsun, yəni və yaxud da bir neçə şeylər olsa, artıq burada qarışıqların o adını çəkdiyim bayaqçı üsulların bir çoxunun bir arada istifadə edildiyini də görə bilərsiniz. Belə, əziz uşaqlar, biz artıq qarışıqların da ayırma üsullarından danışdıq. İnşallah keçəcəyik növbəti dərsimizə. Növbəti dərsimiz sizinlə olacaq. Deməli, maddələrin tərkibi və quruluşu, yəni maddələr nədən təşkil olunub, onlardan ətrafında danışacağıq. Sonra bəsit və mürəkkəb maddələrdən söhbət açacağıq. Belə, oldu. Sağ olun, salamat qalın. Növbəti video dərsdə görüşənə qədər hələlik.